Toğrul Fermanoğlu Nerman Beyov 7 Ağustos 1930. ilde Bakı şehrinde anadan olmuştur. 1950. ilde Əzim Əzimzadə adına Azərbaycan Rəssamlıq Məktəbini, 1955. ilde ise Litva'da Vilnius Rəssamlıq İnstitutunu bitirmiştir. 20. əsrin 50. illərindən itibarən yaradıcılığa başlamışdır. Yaradıcılığının ilk dövrünə aid əsərlərdən Bayıl Mənzərəsi, Fırtınadan da Güclü, Səadət, Sevinç, Həyat Naminə, Işıqlı Gələcək Uğrunda və başqalarını qeyd etmək olar. Mənzərə, portret, monumental boyakarlıq, illüstrasiya və teatr rəssamlığı kimi müxtəlif sahələrdə yaratdığı əsərlər mövzu və janr rəngarəngliyi, estetik kamilliyi və özünəməxsus üslubu ilə səciyyələnmişdir. Təzad və şərtliyi, ənənəvilik və müasirlik kimi müxtəlif yanaşmaları öz əsərlərində harmonik şəkildə əks etdirmişdir. Ayrı-ayrı tamaşalara verdiyi bədii tərtibatlarla Azərbaycan teatr rəssamlığının dəyərli nümunələrini yaratmışdır. Monumental boyakarlıq və divar rəssamlığı janrında işlənmiş tabloları xəlqilik ruhu ilə seçilərək böyük estetik təsir qüvvəsinə malikdir. Rəssamın emalatxanada, kafedə, Qız Qalası, Talış Dağlarında, Yaylaqda, Çoban Ailəsi, Məhsul Bayramı, Bağda Çayxana, Bakıda Bazar və s. əsərlərinin hər biri haqqında geniş söz açılmağa layiq sənət əsərləridir. Toğrul Nəriman Bəyov, Abdullah Şaiq adına Dövlət Kukla Teatrının, Milli Məclisin binasının və Keçmiş Moskva Mehmanxanasının foyelərini bənzərsiz rəssam təxəyyülünün şahanə fantaziyası ilə qədim incə sənətimizdən gələn ənənələrə tapınmaqla misilsiz sənət inciləri ilə bəzəyib. Portret, mənzərə, məişət və naturmot janrlarında çəkdiyi lövhələr müasir Azərbaycan rəssamlığının qiymətli əsərləri olaraq dünyanın möhtəbər sərgi salonlarında, rəsm qalereyalarında və incəsənət muzeylərində uğurla nümayiş etdirilir. Müxtəlif dövlətlərin muzeylərində və ayrı-ayrı şəxslərin kolleksiyalarında saxlanılır. Toğrul Nəriman Bəyov 1967-ci ildə Azərbaycan Xalq Rəssamı, 1974-cü ildə Azərbaycan SSR Dövlət Mükafatı Laureatı, 1980-ci ildə SSR Dövlət Mükafatı Laureatı adına layiq görülmüşdür. Toğrul Nəriman Bəyov 2 iyun 2013-cü ildə Paris'teki hospitallardan birində vəfat etmişdir. Paris'in mərkəzində yerləşən Passy qəbristanlığında dəfn olunmuşdur.